Çeçenlərlə Azərbaycanlıların arasında baş tutan davanı yenidən qızışdırmağa meyilli olan qüvvələr var. Belə ki, yenidən daha bir çeçen video çəkərək, harda Azərbaycanlı görsəniz, öldürün sözlərini işlədib və Azərbaycanlılara xüsusi aqresiya nümayiş etdirib. Həmin görüntüləri təqdim edirik. Şiiti, önəcəyət, çeçəncə, по всей Европе, по всей Азии, по всей Евразии приказываю немедленно убивать, уничтожать всех азиков до тех пор, пока они не покаются и не принесут свои извинения. Мне мало интересует мнение Кадырова Рамзана. Сперва я говорю, а он исполняет. Если вы не хотите, чтобы пролилась гора крови этих пидорастов, которые, бля, унижали чеченцев, немедленно поставить перед чеченцами, а именно перед Кадыровым Рамзаном. Я пока болею, и очень сильно, но я вас настигну. Каждого азика на территории Евразии, Азии, Европы я приказываю всем чеченцам убивать их всех, где бы вы их ни настигли. Аллаху Акбар, Аллаху Акбар. Qeyd edək ki, keçən gün Moskvada çeçənlərlə azərbaycanlılar bir süfrə arxasında toplaşıb və hər iki xalqın nümayəndələrinə səslənərək bu təxribata uymamalarını dilə gətirmişdilər. Özüm üçün ki, biz həmişə qardaş olmuşuq, qardaş da olacaq, qardaş kimdə qalacaq. Biz elə həmişə illər boyu bir yerdəyik.